Son 20 ildə bizim ümumdaxili məhsulumuz 4 dəfə artıb, büdcə gəlirimiz 30 dəfə artıb, xarici ticarət dövriyyəmiz 10 dəfə artıb, biz xarici borcumuzu ümumdaxili məhsulun 10%-nə indirə bilmişik 2024-cü ilin sonuna qədər planlarımıza uyğun olaraq 7.5% olacaq bizim ümumdaxili məhsulumuza nisbətən. Xarici valyuta və qızıl ehtiyatımız ümumdaxili məhsuldan 10 dəfə artıqdır. Yəni biz istədiyimiz anda, istədiyimiz vaxtda 2 ay ərzində borcumuzu bağlaya bilərik. Sərmayə mühiti çox müsbətdir, təkcə enerji sahəsində deyil, digər sektorlarla da yanaşı. Son 30 ildə Azərbaycana 300 milyarddan artıq vəsait qoyulubdur. Dollar, bunun 190 milyard ABŞ dolları qeyri-neft sektoruna yatırılıbdır. Müstəqilliyimiz dövrünün ən böyük çağırışı təbii ki, yoxsulluq məsələsi idi. Həmin dövrdə Azərbaycanda 50%-ə yaxın əhali yoxsulluq səviyyəsində yaşayırdır. Bugün isə bu göstərici 5.5%-dir. Bu isə onu göstəricisidir ki, bizim təbii ehtiyatlarımız və beynəlxalq bazara çıxardılmış ehtiyatlarımızdan əldə edilmiş gəlir düzgün istifadə edilib, biz bunu düzgün istifadə etmişik və bugün beynəlxalq mütəxəssislər və Azərbaycan xalqı da bunu aydın şəkildə görür. Bu onun göstəricisidir ki, ölkəmiz əminliklə, inamla irəliləyir, sosial iqtisadi sabitliyimiz var. Bu da bizim sosial sabitlik inkişafla bağlı çox əlaqəlidir və əlbəttə sabitliyi olmasaydı biz ölkəmizdə sərmayə qoyan şirkətlər görməzdi, onlar bu riskə getməzdilər. Ümid edirəm ki, mən bütün dediklərimi siz, bizim qonaqlar, özləriniz öz şahidi olacaqsınız. Daha çox Azərbaycan haqqında məlumat alacaqdır. Bizim qədim tariximiz var. Artıq siz burada videoda, prezentasiyada, təqdimatda bunu gördünüz. Bizim qədim mədəniyyətimiz əlbəttə ki, var. Ancaq müstəqil ölkə olaraq bizim cəmi 30 yaşımız var. Yəni biz gənc ölkəyik.